Aziz və hörmətli həmmətənlər, salam, hər vaxtınız xeyir olsun. İnşallah ki, ümid edirik, hər kəs sağ-salamat və bu günləri bir neçə gün öncə də elan verdiyimiz veriliş haqqında ə, bizimlə həmkarlıq eləyəcək və bu gün çox dəyərli bir qonağımız olacaq. Telefon vasitəsi ilə proqramımıza qatılır. Ə, Amerika Universitetinin professorudur. Urumçaylı haqqında ə, tədqiqatları var. Yəni ə, Bu dəfə elmi bir şəkildə, yəni Urmuqölü haqqında şəkillərlə və yazılarla sizə təqdim olunacaq. Bu çox sandıram ki, mühüm, yəni Urmuqölü ilə bağlı bugünkü verilişimizin verilişlərimizdən biri olacaqdır. Çünki bu gördüyünüz kimi Urmuqölü fəciə və onun həlli bugünkü verilişimizin əsas mövzusudur. Əziz həvətlər, mən siz, sadəcə təəssüflə ə həmin yerimizin, yəni professorun adını açıqlı açıqlamayacağı müəyyən səbəblərdən. Sadəcə nə çox ətraflı və geniş bu, bu axşam söhbət olunacaq. Mən çox istərdim soydaşlarımız bir qədər imkan qədər, yəni nə qədər bacarlarsa, digər soydaşlarına da, dostlarına da desinlər, xəbər versinlər ki, bugünkü verilişi izləsinlər Urmugölü haqqında, yəni ordakı yaranmış fəciə və o fəciədən necə qurtarmaq lazımdır. Yəni bu günləri budur verilişimizin əsas mövzusu ki, Sanram çox elmi bir veriliş olacaq. Urmugölünü dərindən bilən, dərindən tədqiq tədqiqat aparan, təhqiq edən bir soydaşımızdır. Mən mövzuya bir azdan yenə yəni qayıdıb biz mövzu ətrafında söhbətimizi daha doğrusu başlayacağıq söhbətimizə. Amma mən isterdim bu gün üçün bu gün bildiyiniz kimi Cənay Azərbaycan Milli Azadlıq Hərəkatı uğrunda böyük iz qoymuş və böyük canfşanlıq, fədaçılıq göstərmiş mühəndis Ulamcıza Əman'ın ölümünün ikinci ildönümüdür. Və bu vasitə ilə əlimizə onun bugünkü, yəni məzarı üzərindəki mərasimdən bir neçə şəkillər göndəriblər. Bəli, bu gördüyünüz bu şəkillər ə bu günləri ə, Məndis Əmanin məzarı önündəki ə, toplantıdandır. Gördüyünüz kimi xanımlar, bəylər, yəni yaşlı, cavan ə, fərq etməz əllərində gül çiçəklərlə Məndis Əmanin xatirəsini yad edirlər. Xatırlatmaq istəyirəm ki, Məndis Əmani 2 il bundan öncə beləliklə də bir İran rejiminın saxta bir şəkildə hazırladığı bir maşın təsadüfü nəticəsində o və onunla bərabər 2 qardaş, yəni 3 qardaş bir yerdə çox təəssüflə yəni həlak oldular və burada mühəndis Əmani milli fəallarımız tərəfindən də bir şəhid kimi artıq yad edilir, yəni milli hərəkətin şəhidi kimi. Və biz bir daha Günas TV adına mühəndis Əmaninin ailəsinə, xüsusilə onun fədakar və olduqca iradəli həyat yoldaşı xanımı Günəş xanıma və bütün əqrəbalarına, qohumlarına, eləcə də bütün milli faallara və özəlliklə bu günlər əziyyət çəkib, zəhmət çəkib, onun xadrasını yad edilən və müəhəndis Əmanovun məzarını önünə toplaşan soydaşlarımızın hamısına bir daha başsağlığı veririk. Allahdan müəllim Rəmaniya rəhmətli iləyirik. Bu da Cengiz Bəxtəvərin digər, ə, yəni məummalı bir şəkildə ə, vəfat edən öz iş yerində və bu da olduqca şübhəli və eləcə də onun ailə üzvləri və milli faalların qənaətinə gəldiyinə görə bu da elə rejim tərəfindən ə, qətilə yetirildi. İş yerində Çingiz Bəxtəvərin məzarıdır ki, biz bəlk gördük və beləliklə də bu həmvətənlər Çingiz Bəxtəvərin məzarında yad ediblər və Allah ona da rəhmətləsin. Allah bütün ə, şəhidlərimizə rəhmətləsin. Və yəqin ki, bir gün gələcək, zaman gələcək. Bütün bu hadisəni törədənlərin amilləri bir-bir tapılıb və məhkəmə qarşısına çıxarılacaq və hər kəs, yəni buna görə öz cəzasına çatacaq. Buna əmin olsunlar. Yəni buna o ə, hadisələri törədənlər də əmin olsun və milli hərəkatımızda olan faallarımız da əmin olsun ki, yəni tarixdə heç bir cinayət qapalı qalmır. Bütün cinayətlərin üstü açılır sadəcə bir qədər gecir və bunun tez olur. Yəni hər kəs törətdiyi, yəni əmələ görə öz cəzasını çəkəcəkdir. Ə Bizim bugünkü mən mövzüyə keçmək istərdim və daha doğrusu mən bir elanı da diqqətinizə çatdırım. Çox mühüm məsələlərdən biridir bu günümüz üçün. Traktor və Tehranın İstiqlal timi Səhənd adına stadionda, yəni Qurt dərəsində çərşənbə günü abanın içində saat 3:15-də Yəni liqada növbəti oyun olacaq. Bu oyun Traktor üçün həyati bir oyundur. Hər cəhətdən, cümlədən ə, imtiyaz cəhətindən, yəni xal toplama cəhətindən və bunda yalnız bu yardımı, bu çömərliyi Traktor tərəfdarları ki, təkcə Təbrizdə yox, bəlkə bütün günə Azərbaycanda, hətta Şirəz və Tehran'dan belə yığılıb gəlirlər və təşviq edirlər öz həm vətənlərini. Ona görə də bir daha biz başqahın həna yəni, elanını nəzərinizə çatdırıram ki, Traktor Başqahanın klubunun və bunlar səy edirlər ki, taraftarlar yeşilliklə, qırmızı bayraqlarla, qırmızı parçalarla, rənglərlə səhnə stadionunu bəzəsin və beləliklə də bälçə istiqrarın qarşısında eləyə bildilər ki, onların təşviqi nəticəsində 3 xalı qazana bilərlər. Əlbəttə Traktor və onun sərbrəbbisi bu məsələyə e, yəni əminliklə söyləyir ki, yəni və oyunçular da əminliklə söyləyir ki, biz e, 120 min tərəfdarların qarşısında e, bu tim yenəcik, qalıb gələcəyik və ümid edirik ki, hər halda belə də olacaq. Yəni ən azından səhər stadyomu, yəni o gün dolmalı və təşviq olunmalıdır həm vətənlərimiz Traktor Teymin Tabu qələbiyyəti və mühüm müqabiliyyəti alda edə bilsin üstəlik yeni-yeni şuvarlarla. Yəni bu günlər Urmuqölündən söhbət gedəcək. Və ora gedən milli fuallar isə belə qərara gəliblər ki, stadiondakı şuvarlar əsasən Urmuqölü ilə bağlı olacaq. Yəni Urmuqölün qurması ilə bağlı və beləliklə 100 minlərin insanın bir yerdə kor səsləri ilə Urmuçölünün fəciliyyətini dünyaya duydurmaq və dünyaya çatdırmaq. Artıq ə, bu məsələ İran dövlətinin qulağına çatdırmaqdan keçib. Çünki İran dövləti bu məsələni duyur, bilir. Ona görə də dəfələrlə Nəhmdin Cəhat Urmiya'da olub və onun ə, köməkçiləri, nə bilim dövlət adamları gəliblər, yazıblar, imzalayıblar, kağız üzərində hər şeylə o cürdə qalib çıxıb gediblər və daş-daşdan belə tərpənməyib. Yəni heç bir Ə, əməli Urumqölü haqqında görülməyib. Ona görə də artıq zamandır ki, bu məsələni dünyaya duydurmaq. Dünyanın da bir çox ölkələri xəbərdardır, bilirlər. Amma daha da, yəni bu məsələni geniş bir şəkildə, geniş anlamda ə, dünyaya car çəkmək, çünki Urumqölünün quruması bir dövlət siyasətidir. Çünki əgər dövlət siyasəti deyilsə, orada yaranmış sədlərin hamısını aradan qaldırarlar, çünki birazdan bu vaxtda bütün detalları ilə söhbət olunacaq, sədləri göstəriləcək və bu baxda, yəni bunu nəzərə alaraq ümid eləyirik ki, həm vətənlərimiz stadionda Urmuqölü ilə bağlı şüvarları əsirgəməyəcəklər. Mən bir daha təkrarlamaq istəyirəm ki, günümüzün, yəni bugünkü mövzumuz Urmuqölü və onun faciəsi, ki, ekranda siz gördünüz, ə, ümumiyyətlə Urmuqölü ölçüsü və həcmi, ə, ora axan çaylar və qarşısında olan yəni sədlər, göldəki quşlar, müxtəlif heyvanlar, onların tələyi, bitkilər və o bitkilərin məhvi, gölün ətrafındakı yaranmış, vurulmuş quyular, gölün ümumiyyətlə müdafiəsi və bu problemin həlli yolu. Bugün bu gün bu vaxtda geniş və ətraflı bu gecə söhbət olunacaq təxminən ə saat yarım məruzə nəzərdə tutulub. Bu arada biz bir sıra bəzi, yəni musiqi fasiləsi nə də gedəcəyik. 1 saat müddətinə həmvətənlərimiz üçün telefon nəzərdə tutulub ki, həmvətənlərimiz öz fikirlərini desinlər və sualları varsa bu vaxta suallarını versinlər. Yəni proqramımız həmişə olduğu kimi öz rəvali ilə efirdə bu günləri olacaq və mən indi isə sayın professor bir daha təşəkkür edirəm sizə belə bir ə, yəni daha doğrusu qızıl vaxtınızı Gunas TV və onun tamaşaçıların ixtiyarında qoyumusuz. Çox gözəl geniş tədqiqat aparmısınız. Siz bizə göndərdiyiniz şəkillər və onun üzərində yazılan yazılardan da ə, bəlli oldu bu. Mən Gunas TV adına bir daha sizə təşəkkür edirəm. Çox sağ ol deyirəm ki ə, belə bir ürək yanğısı ilə, yəni Urumqöyü haqqında geniş bir tədqiqat aparmısınız. Vasandıramçı Urmuqölü nədir? Millətimiz üçün və bunun məhvi, bunun fəcriyəsin nə ilə nəticələnə bilər? Və bu axşam çox geniş bu axşam söhbət olunacaqdır. Buyurun mən məmniyyətlə sözü sizə vermək istəyirəm və nə zaman istəsəz, həmən sizin nəzərdə tutduğunuz və bizə göndərdiyiniz Urmuqölü ilə bağlı o şəkillər, yəni rəslər bir-bir ekranda olacaqdır. Buyurun lütfən söz sizdədir. Sabət-bəyəndə salam verirəm sizə və tamam həm vətəndaşlara, yurddaşlara, dünyanın hər yerindəki varlığa, televiziyona baxanlara, eşidənlərə hamısına uğurlar diləyirəm və hər vaxtınız xeyir deyirəm və bu mühüm məsələni kimindən istərildi bir neçə dəqiqə bax. Bunun ə, mördündə bir qış verəm, prezentaşn verəm və Mənə vəzifə bildim ki, o təvannam qədərincə bu müridlə tanışam. Əgər sizə ki, məndə bu səhifədə bu müridlə başlayam, mən də Azərbaycan timlərinin, futbol timlərinin müvəffəqiyyətlərin təbrik edirəm. Ümid edirəm ki, onlar artıq rəqabətli olsunlar və biz onların oyunlarının dünya səhnəsində eləcə də görmüş olaq. İnşallah. Bə. Ə, bu verilişdə paicentə anbika dem burda sizə danışdıqam burdan bu verilisə edirəm. Ancaq necə ki siz buyurdunuz, mən Urmuqölünün yaxınında anadan olmuşam. Orda böyümüşəm və illər boyu Urmuqölünün yanında, sıradüş məhəmməd səadət gözlər dəfə Urmuqölünün tam ətrafında və orada həm Azərbaycanda ostadanışka olmuşam, həm orada tədqiqat aparmışam. Nə. Yəni o məktəblər ki, gün bu gün deyiləcəkdi, bu deyək ki, biz bir yerdən götürmüş olaq. Bunlar yəni bir məktəblərdir ki, əsasən mən bunları görmüşəm, bunları təhqiq eləmişəm, bunlara dokumenti vardı. Bunlara əsasən bir faktlar vardı. O faktların üstündə bu veriliş aparılacaqdı və bu Mənim nəzərimə Azərbaycanın ən birincili, mürəkkəb və məsələdir ki, münəcərat tərcəsü olunur. Və bunu deməkdə, ancaq mən axırında Fəxr Ürmü gölünü görmüşəm və onlardan, yəni ə, şəkil çəkmişəm və dolanmışam, sudan bir 20 ay mundan qabağıdır. B Bu 20 ay keçəcək, 20 ayda da müsəlman bir ittifaqlar düşüblə ki, mən çox onlardan ixtiladım yoxdur mən təşəkkür eləyəcəm. Tamam həm vətənlər ki, yaxından görülürlər, elə xüsus məhəkkikləri, elmadamları ki, müşahidələri var, təhlikiləri vardı. Gəlsinlər, əgər mən istəyə biləsəm, onları isla etəsinlər, öz nəzərlərindəsinlər. Bu hamımıza vacibdir ki, bu, yəni bir ekoloji ki, elmidir, məsələdir. Yəni bundan bir heç nə bir bərdaşı yoxdur. Buz vağən sıx çoruğçu bu məsələni, bu fəcəəni nəzərə eləyə bilərlər, həll eləyə bilər qabağın ala artıqraq faciələrdən. Bunu mən belə əgər icazədirsəz, bir dəqiqə əvvəlki slayda, nömrə nüm 1 slayda mən də başlayım şərh verməyə. Bəli, buyurun. Nömrə 1 slaydda da, hə, hamsinan ki görsənir, sol tərəfdə Urmi gölünün şəkli idi. Məntə o əsl təbiəti dəyəri, bu hətta kitsilmiş bir təbiətdir. Baxas orada şəkilin Təbrizə tərəf, o çöl tərəfinə çə bir balaca yer vardı. Ora Dəzirə-i Şahə ya indi Dəzirə-i İslamədir dil diliri. Deyil, Hətta o suun içində idi, düzəridir burda. Şəpəzira şəklində görsənib. Hətta o şəkildə ə, Urmu gölünün biraz kiçilməşidir. Bəli o ki var idi mənim dəsrəsimdə onu qoymuşam. Yəni ordan dir vidudan da təziri şahadan dadir 8 10 kilometr bəs də ilinə qəhən 12 kilomet ilxıya tərəf də su olardı yəni bundan böyükdir bəs hətta şax urum gölünün təbii halını göstədirir nəsilər bundan qabaq ki orada var idi buzur göy bir su gözəl bir e, e, göl gözəl bir təriyatsa